1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə baş verən faciədən təsirlənən Aygün Tahirova könüllü olaraq 1992-ci ildə cəbhəyə yollanır. O, müxtəlif batalyonların tərkibində Qarabağda döyüşlərdə iştirak edir. Keçmiş döyüşçü qadın Tərtər Ağdərə istiqamətində məharətlə vuruşur. O batalyona qoşuldum, qardaşlarla bir-birinə, çin-çinə döyüşdüm. Tərtərdən aşağı çaylıq deyilən yer var. O istiqamətdən yuxarı çaylığa gedən yolla Ağdərə istiqamətində başladıq döyüşməyə. Mingəçevirdə dünyaya göz açan Aygün Tahirova deyir ki, döyüşlər zamanı başından güllə yarası aldıqdan sonra hospitalda müalicə alır. Lakin cəsur döyüşçü yenidən ayağa qalxaraq ordu sıralarına qayıdır. Yaddaşında yaranan müəyyən problemlər də çox keçmir ki, aradan qalxır. Sonra Drambov Sərkəngəz istiqamətində döyüşlər getdi. Orada da çox ağır döyüşlər getdi. Bir tərəfi elə bil Gesin özü idi, bir tərəfi də dağ ətəyi idi. Noyabr ayının 30-unda yaralandım. Mən sifdə elə bildim ki, mənim gözüm çıxdı, baş istiqamətimdən yaralandım. Mən Qaradağlıq hospitalına gətirdilər, müalicə elətdirdilər. Amma tez-tez gəlirdim Mingəçevirə, Moskvaya gedirdim, yardımlar gətirirdim. Aygün Tahirova hər ilin bu günü Mingəçevir Şəhidlər Xiyabanında onunla çiyin-çiyinə vuruşan döyüş yoldaşlarının məzarını ziyarət edir. İndi onun bir arzusu var. Ali Baş Komandanın əmri olarsa, vətən uğrunda yenidən vuruşaraq mənfur ermənilərdən qisas almaq. Nərimin İbrahimova, Xəyyam Rəsulov, Mingəçevir.